Salam herkese, mən Sakit. Çoxsaylı istəyə görə bu videoda sizə Samsung A12 modelini təqdim edəcəm. Qutu açılımı ilə başlayım. Qutu içəriyində sənədləri, cihazın özü, altında USB kabel, iğnəsi və 15 Watt adaptor başlığı olur. Cihazın dizaynı ilə yaxından tanış olaq. Samsung A12 modelinin önündə kamera və qulaq spikeri, üstündə kamera mikrofonu, sağında səs və güz düymələri, parmaq izi güz düyməsinin üzərindədir. Altında spiker, USB giriş, mikrofon və qulaqlıq girişi, solunda SIM və yaddaş kart yuvası, arxasında 4 kamera və tək flash yerləşdirilir. Çərçivə və arxası plastik materialdandır. 4 rəngdə satışa buraxılır. Cihazın ölçülərini sizlər üçün qeyd etmişəm. Ekran 6.5 inç HD Plus IPS paneldən ibarətdir. Ekran qorunması bu modeldə yoxdur. Samsung A12 Android 10 və One UI 2.5 ilə gəlir. Özəlliklər bölümünə baxaq. Səs ucaldan və güz düyməsini eyni anda vurmaqla buradakı funksiyalara daxil ola bilərsiniz. Flash bildirişi aktiv etsəniz, gələn bildirişlərdə arxa işıq yanıb sönəcək. Əlaqə və cəhdlikdən köməkçi menyunu gətirə bilərsiniz. Həvəsiniz varsa, bu bölmədə digər funksiyalarda göz gəzdirmək olar. Cihaza qayğıya girərək bəzi təmizləmə işləri aparın ki, cihaz performansını aşağı salmasın. Display menüsünde qaranlıq mod, mavi ışıq filtri funksiyaları mövcuddur. NFC dəstəyi bu cihazda var və kart ödənişlərini telefonun arxasına toxunduraraq da edə bilərsiniz. Antutu testindən topladığı bal 103.000-dir. Performansı aşağı cihazdır. Ekran multitouch 5 parmağa kimi dəstəklədi. Hüccetli smartfon olduğu üçün sensorların çoxu bu cihazda yoxdur. VR dəstəyi yoxdur. İndi isə barmaq izini qeydiyyat edib ekranın kilitdən açılma sürətini yoxlayacağım. Açılma lehdi və arada tanımaya bilir. Cihaza oyun testi edək. 10 dəqiqəlik oyun oynayaq və neçə faiz batarya etkisi olacaq görək. Samsung A12 MediaTek Helio P35-dən güc alır. Video qrafikası PowerVR GE8320-dir. Call of Duty oyununda HD qrafikanı dəstəkləmir.
Cihaz 3 və 4 GB RAM, 32 və 64 GB yaddaşla gəlir. Bateriyası 5000 amperajdır. Normalda PUBG oyunu ilə test edərdim, lakin bu cihazda PUBG-də bilinməyən xəta ilə rastlaşdım. Nə qədər cəhd etsəm də oyun açılmadı. Dəqiqəyə 2% batarya sərf etdi. Normaldır. Samsung A12 arxa 4, ön 1 kamera ilə gəlir. Əsas 48, geniş 5, makro 2, dərinlik 2 və ön 8 megapikseldir. Çəkdiyim nümunələrə baxa bilərsiniz. Arxa və ön kamera Full HD 30 FPS video çəkə bilir. Samsung A12 modelində video çəkiliş zamanı səs yazma bu cür yazılır. Rəsmi qiyməti tarixə görə qeyd etmişəm. Növbəti videolarda görüşənədək.